buradan keçiblər, oğlan motorda işləyir. Buradan keçiblər, burada samovar gətiriblər. Ağcabədidə Kürdə batan ata və qızının başına gələnlərlə bağlı yeni faktlar ortaya çıxıb. Bu barədə ərazidə çəkiliş edən bir sakin danışıb. O, hadisənin necə baş verdiyini əyani olaraq izah edib. Qeyd edək ki, Kür çayının Ağcabədi rayonu Nəcəf Qulubəyli kənd ərazisindən keçən hissəsində iki nəfərin batması barədə daxil olan məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin qüvvələri əraziyə cəlb ediliblər. 1993-cü il təvəllüdlü Vagif Tahiroğlu Süleymanlı və 2018-ci il təvəllüdlü Səma Vagif qızı Süleymanlının batdıqları ehtimal edilən istiqamətlərdə axtarışları intensiv şəkildə davam etdirilir. Burada samovar qoyublar, yandırıblar samovar. Uşaq da hər sabah buralardan uşağın əlindən kuruşka düşüb, burada qabaqda tutur uşağı. Qucaqlaşıblar burada, hər 50 metr buradan. Axa-axa gedib əyləri.